Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Azerbaycan Respublikası'nın emektar artisti Adalet Şükürov pandemiyada sənət adamlarının yaşadığı çətinliklerden danışıb. Axşam Az haber verir ki, müğənni ARB televiziyasında Həmin Zahar programında çətinə düşsəniz nəyinizi satarsınız, qızıl, ev yoxsa maşın sualına belə cavab verib. Qızıl aramız yoxdur, ailədə bizdə qızılı sevmirlər, bağımızı da maşınımızı da satmışıq, normaldır, həyatda hər şey olur. İnsanlıqda pandemiyada işimiz yox idi. Müğənnilərin 99% nəyinisə satıb dolanıb, heç kimə də heç nə deməyib.